Salam uşaqlar. Salam. Salam. Gedək məktəbi göstərin mənə. Gəlin, gəlin, gəlin. Gəl çək, gəl çək. Şəkil çəkəm və. Şəkil çəkirək. Gəl şəkil çəkək. Elə məktəbin önündə. Harada okuyordun bundan önce? Sumgayt'ta okuyordum. Sumgayt'ta. Ve sen? Ben. Sen de Sumgayt'ta. Ve sen? Ben başlayayım artık. Sumgayt'ta. Nerede kalır? Nece ağalı kendi fotoğrafı geliyor. Bize hevesli okuyorlar şu an. Ne? İstefe geldiğilere baktım, kentleri gördükçe inanın ki o kadar çok güzel bir halde hisler yalnız. Onun da çok güzel bir kası olacağını uşaklar gelirler öz dede baba torpağına. Şimdi görürsünüz ne kadar güzeldi sizin doğma torpağınız, vataniniz. Ağalı kendi. Gayetten daha güzel bir Murayet de güzel şehirdi, büyük şehirdi ama buranın elbette ki xüsusi güzelliği var. Tabiat, hava, iklim. Ha? Nasıl Murayet'ten daha yakın? Ya da... Bak sizi biz kaytarmışız. Havası da temizdi, tabiati de güzeldi. Her taraf dağlar, meşeler. Şimdi... Burada hayat kaynayacak. Şimdi birazdan sonra başka kentlerde de evler tikilecek. Zengilan şehrinde de evler tikilecek. Şimdi ağalı birinci lahedi. Siz de azad edilmiş torpaqlara ilk gelen uşaqlarsınız. Ve şadam ki böyük hevesle gelmişsiniz. Ve sizin valideynleriniz de böyük hevesle gelibler. Çünkü valideynlerin de çoku yakin ki ağalını hiç görmüyorlar. Onlar da işgal dövründe dünyaya gelirler. Ama torpaq çekir insanı. Sizin burada olmağınız onu gösterir ki biz azad edilmiş torpaqları tezlikle abadlaştıracağız. Ve bugün hele de Sumqayıt'ta, Bakı'da, diğer rayonlarda yaşayan keçmiş köçkünlər öz dədə-baba torpaqlarına qayıdacaqlar. Burada quracaqlar, yaşayacaqlar, uşaqlar böyüdəcəklər. Biz də yaxşı oxuyun. Çünki yaxşı oxumaq təkcə sizin üçün yox, ölkəmiz üçün lazımdır. Çünki gələcəkdə sizin kimi uşaqlar ölkəmizi idarə edəcəklər. Ona görə siz gəlir bilikli olasınız, savadlı olasınız, həmişə vətənpərvər olasınız. Ve vətənpərvərlik için her bir Azərbaycan vətəndaşının çok büyük hakkı var. Çünkü biz bu torpaqlara qan tökərək qayıtmışıq. Bizim qəhrəman şəhidlərimiz öz canlarını fəda ediblər ki, bax siz ve sizin kimi yüz minlərlə Azərbaycanlı öz dədə-baba torpağına qayıtsın. Sabahda Zəngilanın Zəngilan şəhərinin azad olmasının ikinci il dönümüdür. Zaman tez keçir, ancaq böyük artıq quruculuq işləri görülür. Sizin əsas vəzifəniz? Oxumaqdır.
okumaqdır, valideynlərin sözünə baxmaqdır, müəllimlərin sözünə baxmaqdır və yaxşı vətəndaş olmaqdır gələcəkdə. Həvətlə görürəm, ürəkdən deyirlər ki, çox sevinirlər ki, burada yaşayırlar. Gələnlər işlə təmin olunur mu? Bəli, bəli, təmin Kapital Bank, Asan Xidmət. Hə, işləyirlər orada. Bəli, xəstəxana, gilmət. Qonaqlar da gəlirlər bura. Xarici. Hə, xarici nümayəndələr. Bəli. Dünyanın ən qabaqcı ölkələrindən qonaqlarımız olur. Çəkilir. Bəli, bilirəm. Salam əleyküm. Salam. Hoş gördük. Mən xoşbəxtəm ki, sizinlə görüşmək mənə bir nəsib oldu. 90-cı ildən mənim 3 balam ülke şəhiddir. Allah rəhmət eləsin. Zəngilanda müəllim işləmişəm, yoldaşım. Sizin bütün hamınıza bir hörmətimiz var. Çox sağ olun. Ulu öndərimizə Allah rəhmət eləsin, sizləri var eləsin. Siz ki, bizə bu şəraiti yaratmışsınız bugünkü gündə biz ki, gəlib burada nəfəs alırıq. Çox şükür, ordumuza şükür. Allah ordumuzu qorusun. Şəhidlərimizə Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Qazilərimizin Allah canı sağ eləsin. Çox şükür. Sağ ol. Necədir burada yaşayışın? Şərait necədir? Hələ mən ev almamışam. Hə. Eviniz yoxdur? Mənə Sumqayıt ev veriblər hələ orada. Hə. Bir deyirlər ki, sonrasında bir çatana görəcəm. Özünüz bu Ağalıdansınız. Hə, Ağalıda mən işləmişəm. Hə, onda sizə mütləq. Siz çox sağ olun. Allah razı olsun hamıdan. Sizə də verilmiş belə. Mənim tələbələrim də. Hə? Verilibdir. Verilibdir. İki mərtəbəli ev verilibdir. Necədir, razısınız? Hə, Allah, hər şey yaxşıdır qaydasında. Mən qonaq salamadım. Sağlar da razılar. Mən soruşuram, uşaqlar razısınız deyirlər, bəli. Sumqayıta qayıtmaq istəmirəm. Həqiqətən mən buraya gələndən belə bir iki qıçalarım tutulmuş, indi biraz asılıq verə bilirəm. Havasına şükür. Doğma torba. Çox şükür, gözəldir. Havası, suyu, hər şey. Siz də hamıdan gözəlsiniz. Allah sizə razı olsun. Çox sağ ol. Sağ ol. Hoş geldiniz, sağ olun. Hoş geldiniz. Hoş geldiniz. Selamünaleyküm. Görüşmek üzere. Selam. Olar.
Ne var ne sizden yok. Sizden fəxr edirik, cənab prezident. Sizin uğurlu siyasətinizdən fəxr edirik. Sağ ol, sağ ol. Necə yaşayırsınız? Allah sizə dəyməsin. Necə yaşayırsınız? Gözəl yaşayırıq. Allah sizə dəyməsin. Sizi bizim başımızın üstündə nəyisi eləməsin. Sağ ol. Ümumi liderimiz Heydər Əliyevimizə Allah rəhmət eləsin. Sağ ol, çox sağ ol. Ona qəni-qəni rəhmət eləsin. Allah sizə dəyməsin, cənab prezident. Sağ ol. Harda yaşayırdın? Mən Ağcabədi rayonunda. Ağcabədidə. Bəli, burada işləyirəm. Özün bu kənddən sən də? Xeyr, Ağcabədi rayonunda. Hə, burada işləyirsən? İşləyirəm. Sizin uğurlu siyasətiniz bizim işğaldan azad olunmuşdur. Hansı sahədə işləyirsən? Hal-hazırda Xan Çınarda işləyirəm. Hansı? Aksiyansın. Təşəkkür edirəm sizə ki, belə də gözəl günlər yaşadırsınız. Sağ ol, sağ ol. Minnətdar üçün. Çox sağ ol. Salam, hoş geldiniz. Salam, salam. Salam, salam. Size teşekkür ederim. Keçen görüşümüzde. Bəli, görüşmüştür sizinle. Burada vətəndaşlarımıza hüquqşünas olarak hizmet göstereceğim. Bəli, hal-hazırda prokuror olarak birinci mərhələsini keçmişim. Növbəti mərhələyə hazırlaşıram. Çok yaxşı. Çok şadır. Çok sağ olun. Şadırsınız. Onlar növbəti şəkilimizi çəkin. Elbette, onlar bizim şəkilimiz var ama elbette olur. Çok sağ olun. Çok sağ olun. Teşekkürler. Biz de çok hoşbeklik. Sağ olun. Çok sağ olun. Yəndəki ağalıya gəlmək olar, necə bu, həvəs var? Qanlı göz yaşayla çıxmışdır, sevinç göz yaşayla. Çox çəkmişdir, çox çəkmişdir. Bu günümüzdən Allah şəkilimizi çəkərdik. Şükür Allah, Allah bu günü də qismət elədi, bu günü də gördük, şükür. Allah'a şükür. Allah razı olsun, Allah köməyiniz olsun. Harda yaşadınız? Elə bu kənddə. Sonra? Qabaq işğal dövründə mi? İşğal dövründə vurduduydum, döyüşdüydüm. 96-cı ildə təxriz olub Bakı şəhərində yaşadım. Bəli, Bakıda yaşadım. Şükür tanıyor. O qədərə buranın arzusunduydum, o qədərə buranın doğasındaydıq. Allah'ın işi. Biz topraklarımızda yaşayırız. Çok güzel. Çok güzel şəraitdir. Çok güzel. Eğirdim bir qaydacıyız doğma torpağımıza. Allah köməyiniz. İndi burada yaşayırız. Allah sizi korusun. Sizin de qaydışınız. Bunu gösterir ki, Azərbaycan xalqı tam geçmiş köşkünlər qaydacaqlardır doğma torpaqlarına. Çünki bəziləri hesab edirdilər ki, indi 30 il keçib heç kim qayıtmaz. Baxın görün. Siz də qayıtmışsınız. Biz buranın həsrətinlə yaşayırıq. İndi buralar da əvvəlkindən də gözəl olur. Çox gözəl. Çox gözəl. Allah sizdən razı olsun. İndi müasir tipə də uyğundur. Allah sizdən razı olsun. Şərait də yaxşıdır. İndi bütün xidmətlər də var. Olar, mənim sizinlə çəkin. Hə, olar. Bir çəkin gözləyəm. Çox sağ ol. İkinci səfərdə sizinlə görüşürük. Gəlin, gəlin. Çox sağ ol. Özəl prezidentimizə fəxr olsun. Allah sizinlə hər dəyəcə mən çəkin. Çox sağ ol. Həmin də gəlin. Bizim oğlumla yoldaş burada. Hər oğlu hər 10 ildə hər bir şeydir. Cəbrayilə də yaralanmışdı. Bizə bu şey verir. Çox minnətdarım. Sizin sahəyə. Hoş bax yaşayın. Hoş bax. Salam, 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 zəhmət olmasa. Çox teşekkür ederim. Çok sağ olun. Gələcək var budur. Bəli, bəli. Siz sahəsində çok sağ olun. Teşekkür ederim. Belə gözəlliklər bizim qayıdımıza qaldığınıza görə çok sağ olun. Sizə teşekkür ederim. Sizə bu tür şərait yaratmışsınız. Bölgəmizə danışarsınız. O sizin şəkilinizi böyüdəcək.
Ve bu da benim evladımdı ve sizinle gurur duyuyoruz biz. Çok sağ olun Cenab-ı Kızım. Teşekkür ederim. Sağ olun. Doğma vatanında. Böylece. Sağ olun, sağ olun. Necə deyir burada vəziyyət? Yaxşıdır, yaxşıdır. Gəlinlər də ağlıcandır. Əsli. Necə yaxşı işləyirsiniz burada? Ha? Yoxsa işləyirsiniz? İşləyirsiniz. Harada? Hansısa? Burada, kafedə. Əmək keskidir, var oldu. Çox sağ ol. Sağ ol. Çox sağ ol. Çox sağ ol. Hamçılarda nə pişirirsiniz? Sağ ol. Sağ ol. Sağ ol. Bu Azərbaycan xalqının böyük qarşısı. Sizin bu işinizin biz haqqınız. Hörmət edirik. Birinci növbədə sizə öz təşəkkürümü bildiririm. Çox sağ olun. Vətən müharibəsi əllərinə minnətdəyim. Neçə yaşınız var? Mənim 76 yaşım var. Belə deyim. Burada yaşamışsınız da, ağalı bu kənddə. Bu kənddə rəhbər vermişdim. Kənddə harada hansı rəhbər vermişdim? 1977-ci ildə hörmətli rəhmətli Heydər Əliyev. Heydər Əliyev. Ara çırpıstır, tanıcaksın, hafifçini sana kabul edeyim. Hafif, hafif edeyim. Bırak, size kafa sözü versin sana. Kafa sözü. Şimdi size diyen de ki, ağalıya kayıtmak olur, böyle hevesle kayıtmışsınızdır. Şimdi necə var, ağalı necə var? Böyle ağalı, yeni ağalı necə, hoşunuza gelir. Bu ağalı da, bu şehirdir. Bu şehirdir. Sizin sahənizdə. Mən qazilərimizə, şəhidlərimizə, şəhidlərimizin başında, analarının, atalarının başında baş əyirik. Onlara minnətdar. Onlar bir də bir söz deyim, gülmüyün bana. Seçik komisyonu sayıcıları. Ona deyin ki, çağ sözü çorlamasın. Yoxun buna, sizin prezidentiniz bir dəfə. Onu özünüz deyərsiniz. Tapıram ama. Sağ olun. Çok sağ olun. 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 Sağ olun.
Burada 3-4 nesil ağalı var. Siz, babacan uşaqlar, gənc uşaqlar gəl. Şöyle hamımız aksaqlarla beraber. Bak, ben de mühendisliğim. Al, o tarafa. Sağ ol, sağ ol. Koşmak yaşa ben burada. Allah can sağ ol versin. Çek buradan, çek. Sağ ol. Sağ ol. Büyüyende hansı peşeye sahip olmak istiyorsun? Hərbiçi. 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 Kahraman Azerbaycan. Hərbiçi. Hərbiçi. Ve sen? Sen de? Sen de hərbiçi olmak istiyorsan? Oy, maşallah. Prezident, size bir sözüm var. Çoxdandan bir süreç sözümdür. Siz dünyanın en birinci prezidentisiniz. Sağ ol. Her şeyin boyutundan bir. Sağ ol. Hakikaten deyirim, onu ürəkdən deyirim. Çok size minnettarım. Çok teşekkür ederim. Uşaqlardan da soruşuram, büyüyəndə hansı peşə sahibi olmak istəyirsiniz? Deyirlər ki, hərbiçi. Bu da sizin işinizdir. O kız da deyir ki, hərbiçi olmak istəyirlər. Vətəni korumak istəyirlər. Çok. Çok şekil çektirdik. Bunlar hamısı çıkacak. İnternette çıkacak. Geleceği yerler testi size konak vereceğim. Sağ olun. Sağ Sağ ol, sağ ol. Gelecek hərbiçilər sağ olun. Sağ olun, sağ olun. Sağ olun. Biz çektirdik mi bize? Ha yap bir defa bir çektirdik. Bir de bana bak. Sağ ol. Sağ ol. Sağ olun, selamat olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.